Görəsən bu il hansı rəngləri qarderobumuza daxil etməliyik? Bugün əslində studiyamıza dəvət etdiyimiz qonaqlarla geyimin eyni rəngdə olmağı o deməkdir ki, mən də bugün dəbli rəngdə geyinmişəm. Yaşıl əslində, ən çox sevdiyim rəngdir, gözə dincəldir. Bilur xanım da qonağımız bu geyimdə, bu rəngdə geyinmişdi. Və studiyamızın çox dəyərli, çox hörmətli qonağı, modelyer Leyla xanım Əhmədova bizimlə bərabərdir. Bugün ondan o sirləri öyrənməyə çalışacağıq və görək dəbli geyinmişik, yoxsa yox. Özünə sual verək. Leyla xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Dəvət edirik Leyla xanımı. Əslində bugün studiyamıza gözəl əl işləri də gətirib, hər biri nümunədir və qeyd eləyək ki, dövrün tələblərinə uyğun olaraq yeni kolleksiyalar hazırlamaqdadır. Bilirsiniz ki, artıq qələbəmizin ikinci ilini yaşamaqdayıq və xarı bülbül bizim zəfər simvolumuza çevrilib. Və bu da modelyerlərin yaradıcılığında gözəl bir cığır açmaqdadır, Rəşad. Çox doğru dedin. Biraz əvvəl o musiqi ilə mən əlaqələndirdim. İstərdim ki, elə soy, kök, millilik, milli fikirlər, duyğular hər bir insanın, hər bir yaradıcı insanın həyatında öz təsirini göstərir. Səbinə, geyimlərdə də bu belədir. Görürsən, parçaların naxışlarından tutmuş müəyyən bəzəklərə görə bu fikri söyləmək olar ki, məhz milli soyumuza, kökümüzə əsaslanan geyimlər şəxsən mənim çox xoşuma gəlir və mən çox sevirəm. Və bu kənardan da çox gözəl görünür, çox estetik görünür. Çox gözəl. Mən Lərifi çağıraq artıq, bilmirəm, hazırdır. Ha, Leyla xanım. Leyla xanım, həmişə hazırdır. Leyla xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Çox ünlü bir modelyerimiz Leyla xanım Əhmədova bugün qonağımız. Buyurun. Xoş gəlmişsiniz. Təşəkkürlər. Mən siz də yaşıllara bürünmüşsünüz bu gün. Çünki bu ilin rəmzi yaşıl, yaşıllığa üstünlük verməliyik. Göy rəngə üstünlük verməliyik. Lacivərddir tükürlər. Bəli, lacivərd. Yəni bu qədər. Siz də belə bu geyimin, o trendin öz rənglərini özündə əks etdirən bir geyimlə gəlmişsiniz. Amma şərt o rəngdə geyinmək deyil, o rəngi digər rənglərlə gözəl kombin etmək də lazımdır. Əsas məsələ də budur. Və hər zamanda işinizdə o fərqliklərlə seçilməyi bacarsınız, Leyla xanım. Nə gözəl ki, bugünlə bu geyiminizi Azərbaycan xanımlarına çox gözəl yaraşan milli kəlayığı ilə də taclandırmışsınız. Bu da sizə çox gözəl yaraşır. Təşəkkürlər. Mən elə hər zaman çalışırdım öz stillərimdə xanımlarımıza təkliflər bildirim ki, sərbəst olsunlar. Yəni, geyimdə rəngləri seçməkdə və stilləri qarışdırmağa, yəni... Açıq olsunlar. Açıq olsunlar, təbii ki... Stilləri qarışdırmağa? Bəli, stilləri qarışdırmağa. Ümumiyyətlə... Yəni, yarı idman, yarı klasik tərz olaraq, məsələn. Ümumiyyətlə, bu stillər artıq trendlərdə çoxdandır. Siz hal-hazırda, yox, cinsdəsiniz. Yox, yox, cins deyil. Yox, cinsdəsiniz. Tulum şəklində də əslində bu şanlar. Tulum şəklində, amma olur ki, cins geyinirlər və klasik pencə geyinirlər. Yəni, bu hal-hazırda dəblədir, həm kişilərdə, həm qadınlarda. Amma mən hələ 2000-ci illərdə, xatirəvizdə olar yaqın ki, hər zaman bizim milli naxışlarımızı... Ayu xanımlarla gözəl layihələriniz vardır, mənim yanımda bunlar. Hər zaman bizim milli naxışlarımızı təqdim eləyirdim və xanımlarımıza sevdirməyə çalışırdım bir dizayner kimi. Çünki o vaxtı biz elə bir Sovetin tərəfindən keçdik və milliliyə təzə-təzə qarışırdıq deyənə. Yəni, xanımlarımızda bu moda ilə bağlı anlaşlar biraz geridə qalmış kimi idilər. Və istər aksesuarlarda, mən şəbəkə işləyirəm də hər zaman, istər kumaşlarda, mən milliliyə üstünlük verəm və hal-hazırda bugün elə bir kolleksiyadan, yeni kolleksiyamdan gəlmişəm. Hərbi kolleksiyası, amma təbii ki, ot kuçur. Mən hər zaman gecə geyimlərin üstünlüyün, yəni modelyeriyəm deyənə, gündəlik geyimlərindən çox az. Aha, əsasən gücünüz gecə geyimlərində. Bəli, əsas ot kuçur, yəni orada çox çətin, zərif bir...
Üsluplar var. Üsluplar var. Mən, el işləri də demək olar mı bunu? Mən el işləri təbii ki. Mən də sadəliklə aram azdır. Aha. Mən hər zaman çalışıram. Nəsə yeniliklərə təbii ki addım atanda insan axtarışda olur. Bəli, axtarışda olur. Belə axtarışların nəticəsini biz bugün studiyamızda görürük. Həqiqətən də çox zəhli, çox xarici bir işiniz var. Paltarımızdır. Teşekkürler əzizim. Yaxınlaşdım. Ehtiyatla toxundum hətta. İcazənizlə qeyd edeyim ki, həqiqətən də möhtəşəmdir. Necə hazırlamısınız? Hansı parçalardan istifadə etmişsiniz? Əslində müəllifin dilindən bunu eşitmək çox xoş olardı. Gördüyünüzə görə bu nap-nazik bir zərif bir kumaşdan hazırlanıb və yeni bir üslubla yığılıb ümumiyyətlə. Bu mənim texnikamdır. Yalnız, ümumiyyətlə, mən yenilikləri kəşf edən bir insanım. Və onu necə yaratmışam? O qələbənin, o şuşanın, o sevgi ilə, o necə demişsə, gözümün yaşı ilə mən sanki bu paltarı... Çox təsirlidir. Necə deyimsə, kadlina, yoğuru, xamır kimi yoğurdum. Yoğurmuşsuz. Gildən sanki hazırlan. Baxın, əslində, Leyla xanım özü də qeyd etdi ki, parça çox zərif, çox incədir. Amma o zərif, incə parçanı, o xarı bülbülün ləçəkləri bilirsiniz. Bax, belə açılmış şəkildə olur. Ona o görüntünü vermək üçün xüsusi texnika ilə işləyib və bu görüntü alınıb. Necə qürurlu anlar yaşamışsınız əslində bu əl işini ərsəyə gətirərkən? Təbii ki, ümumiyyətlə... Həm çətin, həm asan oldu. Sənətkar üçün biz hansısa bir obrazı görüb, o obrazı yaratmağa təbii ki, uca addım atırıq. Yəni, o bizi alovlandırır. Şəxsən mən bir dizayner kimi, bir rəssam kimi müharibə başlayanda 90-cı illərdə. Birinci müharibə, birinci Qarabağ savaşı başlayanda 14 yaşım var idi. Amma mən o həyəcanı ki yaşadım o anları. Mən rəsim çəkdim. Çox gözəl bir rəsim. İnşallah qismət olar. Onu haçansa sizlərə göstərərəm. YouTube-da var. Yəni, qələbə zamanı mən onu paylaşmışdım. Və o qələbəni o vaxtı mən uşaq idim, görürdüm. Təsəvvür eləyində. Və bizim gözəl 44 gün... Səfər tariximiz. Tariximiz həyəcan keçirdirəm, çünki o anlar... Çox gözəl anlayırıq. O anlar həyatıma... Əsas onu səmiyyətlə danışırsınız, həyəcan olsa belə. Buyurun. Təşəkkürlər. Və bu paltarı qələbə uğurunda mən bir hava kimi yaratmışam. Demişim ki, xarı bülbül, yəni mənim əllərimdə tarixdə qalmalıdır. Əslində, xanımlar, çox gözəl bir təşəbbüsdür. Mən sizə bir söz söyləyim. İndi bizim gözəl Qarabağımız var, qovuşmuşuq, torpaqlarımız bərqərar olunub, regionda sülh var. Bunlar çox gözəldir. Amma bunlar öz yerində. Amma başqa bir məqama istəyirəm, aydınlığa getirəm. Hər bir sənət adamı öz soyuna, kökünə, sizdən əvvəl biraz həmkarımla fikir mübadiləsi apardıq mühiz. Üzərindən. Sizin sənətə də mən bunu şamil etmək istəyirəm. Hər hansı bir soya kökə əsaslanırsa, məsələn, mən fikir verirəm, dünya xanımları arasında bir hindistanlı xanımın sarini çiğnini atması, gəzməsi necə gözəl, xoş təsir bağışlayır. Həmən bilinir ki, o hansı ölkədəndir. Və yaxud da ki, biz necə kələ ayağını və yaxud bir Azərbaycanlı xanımı kələ ayı ilə bax belə baş örtüyə bilinməsi. Çox gözəl bir təşəbbüsü. Yəni, sizlər də öz qeyninizlərdə bunu çox gözəl, incə detallarla, belə deyək, nüanslarla bunu önə çəkirsinizsə, bu sizin ustalığınızdan irəli gəlir və soya kökə bağlılığınızdan irəli gəlir. Bu da bir ibrətdir. Təşəkkürlər. Mən isə deyim ki, kəlahayı temasında mən 97-ci ildə bir kolleksiya yaratmışdım, xalça adlanırdı və mən onu ancaq şəki ipəyindən hazırlaşmışdım və orada bütün naxışları mən o əlimlə çəkmişəm və bax, bu naxışlar... Butalar necə ki, burada var. 97-ci, 98-ci ildə, yəni mən dəbə onu kəşf eləmişdim. Və bugün çox şadam ki, xanımlarımız artıq kəlahayını sevməyə başladılar.
çok güzel yaraşır. Her vatandaşın çalar. Bilirik ki. İster boynuna, ister çiğnine, ister... Ve bu milli naxışlarla işlemeye ben yani üstünlüğe her zaman vermişim deyene. Bugün de size yani sade, klasik, uslubda bir geyim. Bu rəngin adı nə gedir? Blue Marine'dir əslində. Blue Marine. Blue Marine'dir. Biz açıq firuzəyi ton deyə bilərik. Açıq firuzəyi ton da deyə bilərik. Dəniz mavisini bənzədir bilə. Və mən yəni üstünlüyü nədə demək, xanımlarımıza demək istəyərdim ki, görürsünüz, burada bizim milli naxışlarımız var. Bu printleri mən özüm yaratmışam. Onu bircə-bircə rəsimlərini çəkirəm. Ondan sonra kompüterdən keçirdirik. Və kumaşların üstünə, bu boya üstünə gəlir. İstər daşlarla da bəzəmək olar. Mən indi bu kumaşları göstərəcəm sizə. Əgər zamanınız olsa. Və əsas məsələ nədədir? Geyimlərdə hansısa bir düz... bir tonda olan bir xət olsun. Aha. İstər olsun qabaqda, istər olsun çiyində. Burada bir strategiya var, daha qamətli göstərir. Strategiyadır, aha, bəli. Yəni, yox, bu bir dizayner təklif deməkdir də. Bu ipəyi fərqli xanımlar bu sizin yanaşmanız. Siz yəni, bu geyimi məhz bu cür görürsünüz. Məsələ Leyla xanımın imzası da burada budur. Bəli. O millilik eyni zamanda qeyd etdiyiniz bu. Belə yani konkret düz xətlər, yani aşağıda da ola bilər, qollarda da, çiyinlərdə də ola bilər. Görürsünüz, mən Xarı Bülbülün içərisindən də böyle bir balaca... Leyla xanım, ben düşünürüm ki, daha qamətli göstərir insanı. Yani bu da bir lilə rəngi çox dəbdədir. Deməli, yasəmən rəngi çox dəbdədir. Çox gözəl. Dedik, açıq füzəyi dəbdədir. Mor dəbdədir. Çəhrəni. Yaşıl dəbdədir. Ümumiyyətlə, bu il çox rəngləri, yəni çox rənglərə üstünlük verir. Sanki Rio de Janeiro festivalı. Bəli, bəli, lambada kimi, yəni rənglər oynayır. Həm rənglər, həm parçalar, həm təkliflər. Mən şəxsən, əgər Predoporto'dan danışsaq, indi yay və... Yayda gətirmişəm paltarları, istəyərdim gətirsinlər. Bəli, kolleksiyanın bir qismi ya. Buradadır. Hə, hazırdır. İnşallah. Bir qismi hazırdır mı? Hə, bəli. Milli kolleksiyam gələcək onda. Hə? Bəli. Siz sözünüzü bitirin, biz kolleksiyanı təqdim edək. Fikrinizi bitirin. Yani rənglərə görə dedim. Hə, kumaşlarda dəri... dəri, ipək, kombinlər bu il dəbdə olacaq. Bəli, Leyla bəli, bəli, bəli. Çox gözəl. Baxaq görə əl işlərində biz bu dəbi necə görəcəyik? Leyla xanımın gözəl kolleksiyasına qızlar çox nümunə. Bir baxım hal-hazırda səhər çağında nümayiş olunacaq. Diqqətiniz bizdə olsun.
çok güzel Leyla Hanım, onu da geyimlerin üzerinde, hanımların üzerinde giyimler daha möhteşem görünür. Sen de sen giyimlere tokundun. Ben de sarı simimdi de. Leyla Hanım çok güzel bir musiki seçmiştiniz. Məhz Azerbaycan aletlerinin ifasında ritimlerimiz giyimle musiki görüntüyle yani musiki çok güzel üst üste düştü. Teşekkür ederim. Namık Zeynal Hanım ve minnettarımıza teşekkürümüzü bildireyim zamanda. Buyurun, sohbet olmasa bizim kulise. Bəli Leyla Hanım siz de buyurun meydana devam edin. Aslında ben elektirdim bir balaca giyimlerden danışaq. Hanımlar onda gayet he, daha yaxşı olardı. Çünkü orada Leyla Hanım geyimler üzerinde daha etraflı danışabilecek. Çünkü ben orada millilikten danıştık. Bayrağımızı ben gördüm. Dikkatimden kaçmadı. Bəli, göy, kırmızı, yaşıl. Burada bayrağımızın rəmzləri, qələbə ilə bağlı ümumiyyətlə bu kolleksiyanı bayraqlar adlanır. Mən yaratmışam. Və gördüyünüz kimi printlərdə, hərbi printlərdə onlar da öz əlimlə... Taç çok gözəldir, 8 gülşəli. Bəli, 8 gülşəli tacımızdır, bir də ayımızdır. Hilalımızdır, bəli. Qızın üstündə. Və general... deyim sizə də belə bu mantiyasıdır da. Əslində sanki bu da bir qələbəmizə həsr olunub. Belə deyilmi Leyla xanım? Bəli, bu kolleksiya qələbəmizə həsr olunub və bunun davamı da hələ qabaqdadır. Daha möhtəşəm olacaq. Buna heç bir şübhəmiz yoxdur. O da yeni bir üslubda işlənib, hamısı görürsünüz ki, qafredi, muncuqlar da düzülüb. Dəbdə çox yani istifadə olunmalıdır qızılı ümumiyyətlə aksesuarlar. Mən də bunu çiyinlərdə göstərmişəm. Ümumiyyətlə saçaqlar olsun, buslar olsun, saatlar mı ya digər qopazlar olsun, yani saçaqlar olsun bəli. Və kəmərlər, enli kəmərlər korset şəklində. Mən indi təqdim eləyəcəm onları, gələcəyi inşallah göstərəcəyik. Yani, mütləq, hanımlarımızı yola salaq, təşəkkür edirik. Bir daha çox sağ olun. Biz giyimləri çox gözəl şəkildə daşıdılar. Bu giyimləri də çox gözəl daşıyırlar. Necə deyərlər? Aha. Belə kəmər demişkən, mən istəyirəm Səbinə nə edeyim? Doğrudan da kəməri çox sevirəm. Bəylərim mən də sevirəm. Amma ha, o məşhur bizim mahnımızda da deyirik. Gümüş kəmər incə belə dar gələr. Azərbaycan xanımlarının özəlliyi o qamətində, həm də qamətində də gözəlliyi və o kəmər biraz da onları daha incə beli, daha incə ruhlu, daha zərif, daha xəfif göstərir. Bəli, və qardrobumuza onları hər zaman daxil etməliyik. Mən də o mövzuda çox həssasam. Sevirəm fərqli rənglə və fərqli ölçüdə modeldə olan kəmərləri. Leyla xanım bugün həm kulistədir, həm də biz buradadır. Çox gözəl anlar yaşanır. Bizim işimiz belədir. Xanımlara dedim ki, çantaları və aksesuarları gətirsinlər. Mən istərdim onları canlı-canlı xanımlarımıza təqdim edeyim ki, artıq gözləri ilə görsünlər nə dəbdədir. Nümunə şəklində siz onlara təqdim edirsiniz. Bəli, baxaq. Çox, mənim üçün də Səbinə çox maraqlıdır. Nümunə şəklində biz bunları görsək, yəni xanımlarımıza biraz da agah olar, biraz da aydın olar bu nümunələr mütəxəssislər tərəfindən əgər sizə təqdim olunursa. Leyla xanım, hazırsınız mı? Bəli. Səbinə xanım, hazırsınız mı? Xanımlar, buyurun gəlin. Ora gətirəcəm. Buyurun gəlin, göstərin. Mənə də maraqlıdır şəxsən. Deyirlər ki... Sən yenə yaşıl rəng götürdün. Axı, bu ilin dəbidir. Qeyd etmək istəyirəm ki, bu il ayaqqabılarda Leyla xanım xüsusi olaraq böyük aksesuarlar dəbdədir. Bu da Leyla xanımın əl işidir. Gecələrə qatılarkən, tədbirlərə qatılarkən fərqlənmək üçün çox gözəl bir seçim olacaq. Bunu necə giymək? Çikir verin ki, bu xarı bülbüldür üstündə aksesuar. Sadə bir geyimin altından bu ayaqqabını. Ola bilər ki, tamamilə... Bir tonda. Bəli, təbii ki, bir tonda bir elbisədir. Və o artıq aksesuar onu tamamlayır. Bəli. Və önə çıxır bu. Önə çıxır. Star parça bu olur, belə deyir. Bəli. Ona görə də bu gecə, yəni... aksesuarlarla bəzədilib. Neçə raz mıydı bu? Zoluşqanın ayaqqabısını bəzədilib. 37-dir. Leyla xanım qeyd etdi ki, korsetlər bu il dəbdə olacaq. İndi başqa korsetlər gəlməlidir. Baxın, burada da incə işləmələr var və qeyd etdiyimiz kimi bu il daşlar, qaşlar, muncuqlar
təbdə olacaq. Xanımlar bunları çox sevirlər. Əslində, getdiyiniz tədbirlərdə seçilmək istəyirsinizsə, bax, bu cür star parçalara müraciət etməlisiniz. Önəmli olan hər hansısa bir hissədə o parıltın olmağıdır. Təbii ki, ən gözəl parıltı, ən gözəl işıltı bizim xanımlarımızdır. Amma qoyun elə geyiminiz, seçdiyiniz aksesuar, ayaqqabı, bax, bu cür xırda detallarla da fərqlənməyi bacarasınız. Və elə saç aksesuarlarından mən istəyərdim danışaq. Mən də elə sizə istəyirdim, görsədim bunu. Buyurun. Bu, deməli, tacdır. Baxın, mən sizə də... Rəşad müəllim. Bunu geyinə bilərsiniz. Yetərincə ağır ya, bunu xanımlar nə cür daşıyır? Çox gözəl, möhtəşəm. Mən də çox bəyəndim. Bu, xar bülbülümüzün tacıdır. Yəni də xanımlarımıza kifayətdir ki, nəsə bir sadə elbisə giyinsin, paltar giyinsin və belə bir aksesuarla saçına mı olsun, yəni broş kimi ola bilir. Bu da tacdır. Bəli, tamamdır onu. Bu kəmərdir, mənim bu bayaqdan diqqətini çəkmiş. Bəli, tam mənim paltarım olub. Çox gözəl, hə. Tax istəyirsən, baxaq. Bir də baxın, mən bu il Caz Festivaldə açılışında iştirak eləmişdim. Və milli, deməli, bizim... Alətləri. Alətləri işlətmişəm. Kəmarka var, saz var və nağara var burada. Bəli, və bu da baş, yəni, aksesuarıdır. Yəni, xanımlarımız belə şeylərə üstünlük versinlər və qabaqda, yəni, dərilərdən söhbət getmişdik. Mən istəyirdim, sizə görsədim ki, həm, yəni, ipəkləri manikinlərin üstündə görsədim. Bunu bəylər üçün olanı var, xanım. Bayaqdan göstərirsiniz. Xanımlar üçün, xanımlar üçün. Mən də deyənmişəm. Bəylər üçün olanı var mı bunların? Mən sizə deyim ki, bu unisex deyirlər. Yəni, həm xanımlara, həm bəylərə istifadə eləmək olar bu parçaları. Çox xoşuma gəldi, baxın. Əsas odur ki, düzgün kombin olunsun. Belə olduqda, mənə elə gəlir ki, gözəl görünəcəksin. Və payızda dəriyə, necə ki, biz danışmışdıq, dəriyə çox üstünlük vermək lazımdır. Dəri geyimlər. Mən də bizim milli naxışlarla da dəri görsəmək istəyirəm. Leyla xanım, vaxtımız məhduddur, ona görə biraz tələsək, zəhmət olmasa. Çünki artıq son dəqiqələri yaşayırıq proqramımızın. Baxın, burada da millilik görürük biz, butalar. Bu printi də mən özüm yaratmışam. Çox gözəl, çox gözəl. Və bu printlə bağlı, yəni mən kəmərlər və korsetlər xanımlarımıza təklif eləmək istəyərdim. Bax, belə bir dəridən korsetlər. Və mən bu printdə, belə deyək, İspanyol paça deyirlər. Bir şalvar düşündüm. Üzərinə də bu çəhrayı rəngdə gözəl bir top. Bluz. Və başınıza da qoyursunuz bu xarı bülbül tacını. Yollanırsınız istədiyiniz o məkana. Və olursan 10 numara. Həmin məkanın ulduzu siz olacaqsınız. Leyla xanım, həqiqətən də o qədər rəngin, o qədər dərin məlumatları bizimlə paylaşsınız. Çox sağ olun. Həqiqətən də hiss olunur ki, siz işinizlə nəfəs alırsınız. Ancaq. Bəli. Artıq 30 il olar ki, ancaq bu sənətlə yaşayıram və xanımlarımıza, ümumiyyətlə, insanlara sevgi paylaşmağa incəsənət sevgisidir də bu bizim işimiz. Gecələrlə yatmayıb, nurumun gözünü qoymaq ki, sizi sevindirir. Bu işdə sizə uğurlar, Leyla xanım, çox sağ olun. Bu işdə sizə uğurlar arzulur. Və hər zaman gözəl görün sizə. Əsas odur ki, məqsədinizə çatırsınız. Təşəkkürlər. Zəhmətiniz, vətənimi hər zaman qulluq eləməyə mən hazıram. Çox sağ olun, təşəkkür edirik. Bir dizayner kimi. Vətənə xidmətdədir. Təşəkkür edirik, çox sağ olun. Təşəkkür edirik. Zəngin kolleksiyasını bugün studiyamıza çox dəyərli, çox sevilən modelyerimiz Leyla xanım Əhmədova gətirmişdir və bu gözəl əsərlərin müəllifi Leyla xanımdır. Təşəkkür edirik bir daha. Bəli, biz proqramımızı artıq bitiririk Leyla xanım. Mən istərdim ki, sonda manikenlərimizi də bura dəvət edirik. Bizim çox gözəl, gənc, perspektivli bir ifaçımız var. Zəminə xanım bayaqdan öz şərqlərini bizim üçün sərgiləyir, göstərir. İnşallah bərabər iş birinizi də görərik. Daha geniş uğurlar. Mən hər zaman gənc xanımlar... Gənclərə dəstəksiniz. Hər zaman dəstək. Leyla xanım, minnətdarıq sizə. Çox sağ olun. Əziz tamaşaçılar, sizə minnətdarıq ki, bu 3 saati bizimlə oldunuz. Bizim məlumatlarımızı eşitdiniz. Bərabər gözəl bir səhər çağı yaşadıq. Gözəl bir proqram yaşadıq. Mən buna tam əminəm. Çünki ekranın o tayına da yansıyır bu söylədiklərimiz, bu hiss etdiklərimiz.
Bugünlük bu kadar. Bizimle zaman geçirdiğiniz için teşekkür ederiz size. Hı-hı. Gözünüz ise bizi birleştiren medeniyet kanalında olsun. Çünkü birbirinin maraqlı layihelerle karşınızdayız her zaman. Mahnımız ise bir Aygün Səmədzadə bəstəsi. Hem de sözleri olacak. Senin repertuarından zəminə en çok sevdiğin mahnılardan biridir. Evet. Göydən üç alma düşdü. Hə? El adlanır. Aha. Mən bəli. Teşekkür ederim ve hamısına uğurlar. Sağ olun. Size de uğurlar. Sağ olun. Teşekkürler. Teşekkürler.